Salam değerli dostlar. Microsoft Teams'in praktiki tətbiqinə dair video təlimatı davam etdiririk. Ötən təlimatda baxdığımız məsələlər bir daha icmal şəklində gedək. Activity bölümündə xəbərdarlıqlar əks olunur. Burada filter etmə imkanları var müxtəlif kateqoriyalar üzrə. Chat bölməsində fərdi olaraq çatlar açmaq olar və yazışmalar aparmaq olar. Teams bölməsi dediyimiz kimi komandalar yaradılır və üzvlər əlavə olunur. Bütün çalışmalar komandalar daxilində aparılır. Hal-hazırda biz Teams tərkibində iki komanda görürük. Bu demo ders komandasını biz ötən təlimatda yaratdıq və hal-hazırki təlimatda bu komanda üzərində işlərimizi davam etdirəcəyik. Daxil olaq demo ders komandasına. Burada bir kanal yaradaq. Dediyimiz kimi kanallar təxmini mövzular üzrə uyğun gəlir. Hər mövzuya bir kanal yaratsaq məqsəd uyğun olar. Manage Team bölməsində baxırıq. Hal-hazırda bir üzv var və o da komandanın sahibidir. İndi biz kanal əlavə etdikdən sonra üzvlər də əlavə edə bilərik. Add Channel vururuq. Mən mövzular üzrə şərt olaraq əlavə edəcəm. Mövzu 1. Description izahat verməyəcəm. Standart tipdə qoyacağam və avtomatik görünən. Bəli, artıq hazırdır. Mövzu 2 adlı ikinci kanalı da yaradacağım. Add Channel vururuq. Mövzu 2. Standart saxlayırıq. Çek edirik və Add. Budur. Hal-hazırda bizim mövzu 1 və mövzu 2 kanallarımız var. Bu kanalların içini zənginləşdirməzdən öncə biz çalışaq qrupa üzv əlavə edək. Manage Team bölməsindən Add Member əlavə edirəm. Artıq sistem tanıyır və bizə təklif edir. Add edirik və hazırdır. Və artıq burada bir ədəd bizdə üzv olduğunu göstərir. Ötən videoda bildirdiyimiz kimi deməli silə bilərik üzvü. Üzvü qrupun sahibi edə bilərik və yaxud da üzv olaraq qala bilər. Hər hansı bir paylaşıma şərh yazmağı əngəl edə bilərik. Bir nəfər üçün və yaxud da ki, kütləvi olaraq mute students vura bilərik. Tags dediyimiz kimi alt qruplar şəklində insanları taglarla mention edə bilərik və hansısa bir mövzudan xəbərdar edə bilərik. Qayıdırıq mövzu 1-ə. Mövzu 1-də gördüyünüz kimi burada 3 tab var. Biz indi burada mühazirə və yaxud tapşırıq və s. kimi əlavə tablar aça bilərik. Test olaraq tab açaq. Əvvəlcə files bölməsinə keçək. Kompüterin yaddaşında olan şərti olaraq bir materialı mən files tabına yükləyəcəm, bölməsinə yükləyəcəm. Bildirim ki, bu SharePoint üzərində saxlanılır. Upload vururam. Upload vurduqdan sonra rabochi stol seçirəm, desktop və şərti olaraq
ölçüsü küçük bir həcmli istəyirəm. Misal üçün bir təqdimat faylı əlavə edirəm. Fayl yüklənir və progress barda göstərir vəziyyəti. Artıq yükləndi. Əlavə tab açıram. Əlavə tab açdıqdan sonra PowerPoint seçirəm. PowerPoint sənədə arzu etdiyim adı verirəm. Təqdimat 1 və Save düyməsini vururam. Və budur, artıq hazırdır, yəni növbəti tab. Digər tabları da bu şəkildə əlavə edə bilərsiniz. Ötən videoda bu barədə nümunələr var. İndi biz hal-hazırda təqvim üzərində çalışaq. Təqvim üzərində görüşlərin yaradılması. Bunun üçün bir neçə ssenar üzərində işləyək. New meeting və video görüşə şərti bir ad qoyaq. Sınaq dərsi adlandıraq. Video görüşə iştirakçılar əlavə edək. Bayaq əlavə etdiyim istifadəçini e-mailini bir daha qeyd edirəm və əlavə bir e-mail də qeyd edirəm, hansı ki kənar poçt hesabıdır. Gmail-də yerləşir. Saat 12-yə müəyyən edirəm vaxtını. Kanal olaraq mənə seçim təqdim edir. Hansı kanal üzrə olacaq yayım. Mövzu 1 üzrə seçirəm. Location yazada bilərik və yaxud da ki, boş saxlaya bilərik. Burada isə ətraflı görüş barədə məlumat verə bilərik və yaxud da ki, detalları barədə hansısa bir qeydlər edə bilərik. Mən sadəcə demo dərs qeyd edəcəm. Və send düyməsini vururam. Send düyməsini vurduqda biz artıq görürük ki, təqvimdə sınaq dərsi artıq düşdü və burada bizdə görsənir. Hal-hazırda yükləmə gedir. Digər bir ssenari bizim birbaşa kanallara daxil olaraq canlı yayıma başlaya bilməyimiz və birbaşa canlı yayımın özündən iştirakçıların video görüşə dəvət olunmasıdır. Keçək Teams-ə. Teams-ə keçəndə burada mövzu 1-in postlarına qayıdırıq. Mövzu 1-in postları. Burada gördüyünüz kimi funksionallıq var. Format yazı yazdığımız zaman tələb olunan forma verməyə kömək edir mətnə. Misal üçün tədbir olacaq. Burada istədiyimiz formada format edə bilərik. Aha. Digər bir funksiya birbaşa sənədin bura yüklənməsidir. Assignment Docs. Artıq bunu yükləmişdim bura. Sənədə baxaq. Buradadır, bəli. Close vurub bağlayıram yoxladıqdan sonra. Emojilər istifadə edə bilərik. GIF fayllar istifadə edə bilərik. Stikerlər istifadə edə bilərik. Meet now
bildiğimiz kimi bu video görüş için başlangıçtır. Meet Now vurduk da artık burada kamera açılır ve biz canlı yayıma başlayırıq. Şərt olarak ad verə bilərik. Sınav video görüş. Sınav video 2 adlandıra bilərik ve Meet Now düyməsini vurduqdan sonra artık biz görüşe düşmüş oluruq. Digər bölmələr buradan əlavə etmək olar. Yəni həm təkliflər var, həm də artıq əlavə olunmuş funksionallıq vardır. Təqvimə qayıdaq. Təqvimdə sınaq dərsimiz görsənir. Biz üzərindən vurub tanış da ola bilərik. Və burada bizə join üstünlüyü verir. Join düyməsi vasitəsilə biz birbaşa tədbirə qatıla bilirik. Təşkilatçı olaraq mən tədbirə qoşuluram, join vururam. Sizə xatırladım ki, bu planlaşdırılan bir görüş idi və öncədən mən görüşü planladım və iştirakçılara dəvət məktubu getdi. Kameranı və mikrofonu yoxladıqdan sonra mən eko yaranmasın deyə söndürəcəm, deaktiv edəcəm hər ikisini. Join now vururuq. Artıq moderator olaraq mən tədbirə qoşuldum. Hal-hazırda biz digər iştirakçıların da qoşulmasını gözləyirik. İştirakçı siyahısına baxa bilərik. Təşkilatçı olaraq görsənir. Biz burada komanda üzvlərini dəvət edə bilərik. Birbaşa zəng vasitəsilə və yaxud da ki artıq həmin şəxslərə e-mail gedib və onlar link vasitəsilə də özləri də qoşula bilər. İlk öncə link vasitəsilə qoşulmanı yoxlayaq. Bəli, artıq gördüyünüz kimi currently in the meeting qoşulma baş verdi və funksionallığa baxaq. Burada əsas məqamlar nədən ibarətdir? Make an attendee və make a presenter məsələləri var. Yəni video görüşdə təqdimatçı və yaxud da ki dinləyici rolunda çıxış edə bilərsiniz. Moderatora və yaxud da müəllimə tövsiyə edilir ki, lazım olmadığı qədər iştirakçıları dinləyici rolunda saxlasınlar. Yəni bu müxtəlif cür müdaxilələrdən qoruya bilər. Bu müdaxilələr bilərəkdən və yaxud da ki təsadüfən ola bilər. Make an attend edirəm. Bir daha təsdiqləyirəm və gördüyünüz kimi artıq presenter alt menüsündən çıxdı və iştirakçılar alt menüsünə düşdü. Bu zaman artıq biz ötən videoda danışdıq bu barədə share funksionallığı olmayacaq. Yəni yalnız dinləyir və danışa bilir. Yenidən onu presenter roluna qaytarmaq üçün, yəni təqdimatçı etmək üçün, hansı ki o bizə sonradan PowerPoint təqdim edə bilər, öz ekranını təqdim edə bilər, lövhədə nə isə təqdim edə bilər və s. Yenidən qaytarıram onu. Make a presenter. Təsdiq edirəm. Bəli, bu şəkildə artıq gördüyünüz kimi təqdimatçı rolu verildi. Digər bir məsələ nəzərinizə çatdırmaq istəyirəm. Alətlər çubuğunda bir daha diqqət edək. Video kameranın aktiv deaktiv edilməsi, mikrofonun aktiv deaktiv edilməsi, share düyməsi vasitəsilə siz təqdimatçı olaraq qarşı tərəfə təqdimat fayllarının, PowerPoint fayllarının və yaxud da öz ekranınızın və yaxud da ki lövhə olaraq paylaşa bilərsiniz və işlərinizi onlara çatdıra bilərsiniz. Lazım olmadıqca share menüsünü deaktiv edirəm. Digər bir alt menüyə bir daha baxaq. Show device settings
qurğuların vəziyyətinə bir daha baxmaq, show meeting notes, burada hansısa bir qeydlərinizi apara bilərsiniz və sonradan unutmamaq üçün bu qeydlərə baxa bilərsiniz və s. Enter full screen tam ölçülü ekran rejiminə daxil olmaq, start video visible bizə üstünlük verir ki, paylaşım üçün uyğun olmayan bir məkanda olduğumuz zaman arxa fonu bulanıq olaraq göstərsin. Yəni forma olaraq bizim bədənimiz, üzümüz görsənəcək, amma arxa fon olaraq divar kağızı bu zaman görsənən olmayacaq. Turn on leave captions bu çox maraqlı bir funksionallıqdır. Bu subtitrların dəstəyidir. Subtitrların dəstəyi nəticəsində sonradan video yaddaşa verildikdən sonra həmin o subtitr vasitəsilə axtarış edib mövzu üzrə danışıq sözlərini axtarış sahəsinə daxil edib sonradan həmin bizə lazım olan dəqiqəni, misal üçün kompüterlər haqqında 5-ci dəqiqədə danışırdıq və subtitrlər gedirdi. Mən kompüter sözünü yazıb axtarış edirəm və sırf 5-ci dəqiqəyə gəlib çıxıram. Yəni videoda axtarış etmirəm ki, harda konkret bu mövzu üzrə danışılırdı. Keybet funksionallığı bizə lazım olmayacaq. Sabit telefon xətlərinə zəng. Start recording. Bu müəllim olaraq, moderator olaraq sizə bütün video görüşü yazılı qeydə almağa imkan verir. Görüşü qeydə aldıqdan sonra görüş Microsoft Stream bölməsinə düşür və sonradan girib onun üzərində əməliyyatlar apara bilərsiniz. Həmçinin görüşü başladığınız kanal, mən xatırlayırsınızsa bayaqlarım, biz görüşü yaradanda orada kanal seçdik, hansı kanala aid görüşdürsə bu. Yəni, dərsimiz mövzu 1-dirsə, bu video görüş mövzu 1-ə həsr olunubsa, görüş həmin o mövzu 1-ə gedib düşəcəkdir. Turn off incoming video isə, deməli, sizə görsənən daxil olan videonu əngəlləmək üçündür. Bu da hansısa bir məsələdə, misal üçün sürətin zəif olarsa istifadə etmək olar. Chat bölməsinə toxunmaq istəyirəm. Chat bölməsində moderator iştirakçılarla birbaşa interaktiv bir təmasda ola bilər və bu təmas bütün video görüş zamanı baş verə bilər. Sadə şəkildə, yəni fikir paylaşımı üçün istifadə etmək olar. Biz artıq iştirakçılar bölümünə baxdıq. İştirakçılar bölümündə biz hal-hazırda cari video görüşün linkini kopi edib paylaşa bilərik. Əlavə olaraq kimlərisə bu görüşə dəvət edə bilərik və bundan başqa hər bir iştirakçının qarşısında menyudan istifadə edib onu dinləyici və yaxud da təqdimatçı onu video görüşdən uzaqlaşdıra bilərik, remove participant və yaxud da pin edib həmin o iştirakçını yuxarı hissədə bərkidə bilərik. Planlaşdırılmış video görüşün başlaması və bitməsi hal-hazırda bu görüşü bitirirəm və biz başqa bir ssenari üzrə daha bir görüşə baxacağıq. Bizə qiymətləndirmə təqdim edir, yəni rating. Mən iştirak etməyəcəm qiymətləndirmədə. Və gördüyünüz kimi artıq sınaq dərsi mövzu 1, yəni bu hissəyə düşdü. Və burada qeyd olundu artıq hamısı. Və qoşula bilərəm buradan təzədən moderator olaraq. Biz əgər hal-hazırda digər bir iştirakçı nümunəsi olaraq baxsaq, burada görürsünüz demo dərs var. Bildiyiniz kimi mən bayaqları moderatorun pəncərəsindən istifadəçini əlavə etdim. Həmin bu demo dərs artıq düşdü bura. Daxil oluram. Yəni iştirakçı olaraq daxil oluram. Bizdə burada 2 dənə kanal göstərir. Açıram kanalları. Mövzu 1 və gördüyünüz kimi artıq burada deməli, qoşulmaq join düyməsi var
Və bütün bayaqların burada chat vasitəsilə qeyd olunan paylaşım burada görünəndir. Buna münasibət bildirmək olur emojilər vasitəsilə və həmçinin yaddaşa vermək, linkini buffer'a kopyalamak, həmçinin translate üstünlüğü ondan ibarətdir ki, sizə tanış olmayan bir dildə sizə deməli post paylaşım ola bilər. Siz onu translate vasitəsilə sizə uyğun olan dilə çevirə bilərsiniz. Qayıdıram moderatorun panelinə. Və mövzu 2. Mövzu 2-yə keçirəm. Mövzu 2-də bayaq dediyim formada ikinci bir görüşü təşkil edəcəyik. Bu görüşün fərqi ondan ibarətdir ki, bu görüş təqvim üzərindən əvvəlcədən planlaşdırılan olmayacaq. Müəyyən mənada planlaşdırılan olmayacaq. Çünki iştirakçılar istənilən halda proqramda iştirak etməlidirlər ki, onlara gələn zəngi qəbul etsinlər. Mən video görüş açıram. Sınav dərsi 2 qeyd edirəm. Meet now vururam. Və gördüyünüz kimi artıq mən görüşdəyəm. Mənə təklif gəlir, yəni ki, bu iştirakçını da əlavə edə bilərəm. Mən həmin iştirakçını Ask to Join vurmaqla video görüşə dəvət edirəm. Gözləyirik qoşulmağını. Və budur artıq qoşulma baş verdi və görüşdə biz dəvət etdiyimiz iştirakçını görürük. Yenə də mən onu keçirdirəm dinləyici roluna təsdiq edirəm. Və bu qədər. Video görüşü tərk edirəm. Və sınaq dərsi biz görürük artıq. Deməli, post paylaşımlarda əks olunur. Bir daha funksionallığa baxaq. Təkrar qoşuluram. Təkrar qoşuluram və iştirakçılara baxırıq. İştirakçılar buradadır və bir ədəd təşkilat, bir nəfər təşkilatçı və bir nəfər iştirakçı. Biz hal-hazırda görüşü rekord etmək funksiyasını yoxlayaq. Start rekord vururam. Gördüyünüz kimi artıq recording məsələsi burada başladı. Yəni, qırmızı rənglə bilinir və burada məxfilik siyasəti ilə bağlı xəbərdarlıq gəlir ki, iştirakçılara məlumat verin ki, danışıqlar, video görüş, ümumilikdə görüntü yazılır. Dismiss edirəm və görüşü saxlayıram. Görüşü saxlayıram. Və görüş artıq bitmişdir. Və hal-hazırda Saving Recording gedir. Microsoft Stream serverə yüklənmə gedir. Biz bir başqa mövzu üzrə danışaq və sonra buna baxarıq. Yüklənmə nə yerdədir? Biz Files bölməsinə keçid edək. Files bölməsində biz digərləri ilə paylaşmaq üçün müxtəlif fayllarımızı, sənədlərimizi və s. Saxlaya bilərik. Həmçinin burada kənar saxlanıcıların da deməli, hesablarından istifadə edərək qoşa bilərik
Gördüğünüz gibi Google Drive'dan Dropbox'a kadar burada koşulma imkanı var. Hal-hazırda bir sənəd göstərir. Burada məndə Assignment bölməsinə keçmək istəyirəm. Assignment bölməsində bildiyiniz kimi biz ötən video təlimatda yaratdıq tapşırıqlar. Amma onların qiymətləndirilməsi məsələsinə baxmadıq. Hal-hazırda istəyirəm bir demo dərs üzərindən bu praktiki tapşırığı edək. Demo dərs kanalını seçirəm. Və gördüyümüz kimi hal-hazırda boş göstərir. Mən iştirakçı və yaxud da ki tələbənin interfeysinə daxil oluram. Assignments bölməsində yüklənir yaddaşa. Gördüyünüz kimi burada 3 qrupun üzvüdür, 3 komandanın üzvüdür, daha doğrusu. Teams-ə qayıdıram. Mövzu 1. Gəlin mövzu 1-də tapşırıq yerləşdirək və baxdığımız iştirakçı həmin o tapşırıqdan yararlana bilsin. Qayıdıram moderatorun interfeysinə. Create vururam. Gəlin quiz yaradaq. Yüklənməni gözləyirik. Ötən dəfə mən göstərmişdim. Burada hazır test var. Sınaq üçün test. Next. Sınaq üçün test adını saxlayıram. Dəyişmirəm. Lazım olarsa kateqoriya əlavə edə bilərəm. Yəni tag formasında. Hansısa bir təlimat ola bilər ki, hansı ki iştirakçıya bu tapşırığı həll etməkdə kömək etsin. Demo dərs və bütün tələbələr və vaxt. Və mən assign vururam. Nəzərinizə çatdırım ki, save vursam yaddaşa saxlamaq və bu zaman qaralamaya düşəcək. Amma assign vurmaqla birbaşa hamı üçün bunu artıq görünən edirəm. Assign və sabah saat 12 kimi vaxt verir. Mən qayıdıram. Gördüyünüz kimi artıq notification gəldi. Qayıdıram mən tələbənin interfeysinə. Və burada da artıq notification gəlib və bildirilir ki, burada general bölməsinə keçirəm. Və view assignment. Burada artıq görsənir. Üzərindən vururam. Assignment açılır. Və İştirak edirəm testə. Forms avtomatik olaraq yüklənir. Yüklənməni gözləyirik. Suallara cavab veririk. Testə yoxlama məqsədi ilə iştirak edirik. Submit. Thanks. Bəli. Qayıdırıq moderatorun pəncərəsinə və burada tanış oluruq nəticələrlə və görürük ki, burada artıq to grade, yəni qiymətləndirmə gözləyir. Bəli, grade, to grade, yəni qiymətləndirmə, biz burada daxil olub tanış oluruq. Həmin testin daha ətraflı məlumatları hansı ki istifadəçi edib onu buradan seçirik. Hal-hazırda bir istifadəçi var bizdə. Testin içə nə qədər vaxt sərf edibdir həll edilməsinə nəticəni göstərir və hal-hazırda biz onu belə deyim balla qiymətləndirə bilərik. 10 bal məsəl üçün və burada isə deməli feedback yaza bilərik. Qeyd edirəm, əla. 10 balla qiymətləndirirəm. Və
Və səhifəni bağlayıram. Həmçinin bu hissədə də deməli feedback yerləşdirmək olar. Tələbənin interfeysinə qayıdıram. General kanalının üzərindən vururuq. Və view assignment. Və gördüyünüz kimi bu hissədə də tapşırığın yerinə yetirilmə vaxtını, tarixini göstərir. Digər bir tapşırıq növü ilə biz tanış ola bilərik. Yoxlanış üçün yeni tapşırıq yaradaq. Assignment bölməsinə keçirəm. Create. Artıq burada assignment seçirəm. Mövzunu daxil edirəm. Mövzu üzrə, mövzu 1 üzrə sərbəst iş. Kitabdan istifadə edin. Edin. Təlimatını yerləşdirirəm. Qiymətləndirmə yerləşdirirəm. 10 bal. Biraz burada mürəkkəb qiymətləndirmə sistemləri də var. Add rubric edib bunu etmək olar. Microsoft-un saytında bu barədə daha geniş tanış ola bilərsiniz. Mən sadə qiymətləndirmə sistemi edəcəm. Bayaqki test sistemindən fərqli olaraq, yəni testdə qiymətləndirmə, testin cavablarını düzgün verdikdə artıq nəticədə 100% görsənir. Amma sırf esse tipində olan tapşırıqlar üçün isə biz bal sistemindən istifadə edə bilərik. Assign. Bəli. Demo ders. Baxırıq ki, artıq yerinə yetirilmiş tapşırıq və digər tapşırıq isə deməli gözləyir. Aha, sərbəst iş. 10 ballıq sistem göstərir və hər hədə qiymətləndirmə yoxdur. Biz tələbənin interfeysindən daxil oluruq. Yenə də ümumi kanala baxırıq. Gördüyümüz kimi mövzu 1 üzrə sərbəst iş ümumi kanalda görsündü. View assignment edirik. Və yüklənir. Kitabdan istifadə edin. Gördüyünüz kimi artıq mövzunun adını verir, təlimatını verir. Və 10 points possible, yəni 10 xal maksimal bu tapşırıqdan əldə edə bilər tələbə. Və mən add work edirəm. Sanki tapşırığı yerinə yetirib, faili geriyə yükləyirəm. Upload edək. Hər hansı bir faili upload edirəm. Text faylıdır şərt olaraq. Bəli, yaddaşa getdi. Done. Turn in düyməsini vururam. Yəni, təhvil vermək. Artıq moderatorun panelində təhvil verilmiş kimi görsənməlidir. Daxil oluruq və görürük ki, artıq təhvil verilibdir. Biz üzərindən vuraraq həmin sənədi açırıq və sənədlə tanış olub, sonradan qiymətləndirmə edirik. Misal üçün, 10 baldan 8-i kimi qeyd edirik. Return, qayıdırıq. Və budur artıq qiymətləndirmə və graded bölməsinə düşür, çünki artıq qiymət verilibdir. Və tələbələrin siyahısı olduqca, yəni hərəsinin qarşısında özünün qiymətləndirilməsi görsənəcəkdir. Və burada da mənə xəbərdarlıq gəldi ki, artıq qiymətləndirmə var. Ə,
Mən burada bir funksionallıq aktivləşdirdim əslində. Return düyməsini vurdum. Return düyməsi imkan verir ki, müəllim işi qəbul etməsin və geriyə qaytarsın. Üzərindən vururam. Assignment bölməsi. Turn in again edəcəm mən. 8 bal gördüyünüz kimi göstərir. Yəni 8 bal alıbdır bundan əvvəlkindən və 8 bal almasına baxmayaraq moderator qərar verdi ki, bunu daha yaxşı həll etmək olar. Yəni 10 baldan 10 balı qazanmaq olar. Ona görə də geri qaytardı. Və tələbə də yenidən üzərində işləyərək turn in düyməsini sıxdı və yenidən həmin sənəd qiymətləndirməyə təqdim olundu. To grade yenə bölməsinə keçirik. Və gördüyünüz kimi turned in artıq burada returned yazısı görsənmir. Yəni tələbə müəllimə təhvil veribdir mənasına gəlir. 8 balı silirik və 10 bal qeyd edirik. Bu return düyməsini vursaq, yenə də həmin sənədi qəbul etməmək, ümumilikdə işi qəbul etməmək anlamına gəlir çıxır. 10 bal qiymətləndirirəm və back geri qaydıram. Gördüyümüz kimi graded bölməsinə artıq düşdü, çünki qiymətləndirilibdir. Üzr istəyirəm. Qaydırıq. Və burada bir daha baxırıq qiymətləndirməyə. Demo ders. Assignment daxil olduq. Və gördüyünüz kimi səhifəni yenilədikdən sonra biz artıq yenidən qiymətləndirmədə 10 bal olduğunu görürük. Ümumilikdə etdiyimiz tapşırıqlara tələbə tərəfdən, yəni assignment bölməsinə daxil olunaraq deməli, baxıla bilir. Biz yenidən qayıdaq, bayaq qeyd etdiyim video stream hansı ki qeyd olunmalı idi kanalda. Mövzu 1 üzrə biz xatırlayın sizə video görüş etmişdik və video görüş görsənməlidir. Biz qayıdırıq interfeysə. Teams və mövzu 2. Gördüyünüz kimi artıq stream server yükləndi. Müəllifi bildirir, sınaq dərs ad bildirir, müddətini bildirir. 5 dəqiqə 22 saniyəlik dərsdir. Buradan biz paylaşa bilərik, əlavə link ala bilərik və yaxud da ki, bu videonu yuxarıda ayrıca tab şəklində verə bilərik və s. Qaydaq tələbənin interfeysinə. Tələbə bu məsələni necə görür? İkinci kanala keçirik. Mövzu 2 üzrə paylaşım etdiyimizə görə. Və gördüyümüz kimi artıq tələbə də yenidən həmin o video görüşün aktiv edib baxa bilər. Hansısa bir unutduğu və yaxud da təkrar baxdığı məqamlar varsa yenidən istifadə edə bilər. Diqqətiniz üçün təşəkkür edirəm. Yenə davam edəcəyik.